Füzuli şehri işgalçılardan azad edilip, Füzuli şehrinde Azerbaycan bayrağı kaldırılıp, biz Füzuli'ye kayıtmış. Ne güne salıblar vəhşilər bizim şehrimizi. Evleri dağıdıblar. Bütün infrastrukturu dağıdıblar. Bir dana da salamat bina yoxdur. Sanki bir vəhşi qəbilə keçir bu torpaqlardan. Bizim mədəni, tarixi, dini, irsimizi silmək istəyib, ancaq istədiyinə nail ola bilməyib. Çünki biz gəlməliydik, qayıtmalıydık, gəlmişik və qayıtmışıq. Düşməni qovmuşuq torpaqlarımızdan. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.